Yol qəza hadisəsi iyulun 29-u axşam saat 19 radələrində Salyan-Şirvan avtomobil yolunun yolüstü kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, rayon sakini 50 yaşlı Zaur Mirzaxanoğlu Cəfərov idarə etdiyi VAZ 2106 markalı 18BB969 dövlət nömrə nişanlı avtomobillə hərəkətdə olarkən qəfildən idarə etməni itirib. Nəticədə avtomobil yolun kənarındakı beton sütuna çırpılıb. Zərbə güclü olduğundan avtomobil ciddi zədələnərək tam sıradan çıxıb. Hadisə zamanı sürücü də daxil olmaqla avtomobildə olan Salyan rayon sakini 24 yaşlı Şamil Mirzaxanoğlu Cəfərov və Şirvan sakini 46 yaşlı İlham İslamoğlu Həşimov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar dərhal Şirvan şəhər mərkəzi xəstəxanasına aparılıblar. Jiqulinin sürücüsü Zaur Cəfərov xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Digər yaralılara isə xəstəxanada ilkin tibbi yardım göstərildikdən sonra onlar travmatologiya şöbəsinə yerləşdiriliblər. İlkin ehtimala görə qəzanın baş verməsinə səbəb sürücünün sürət həddini aşması olub. Faktla bağlı Salyan rayon polis şöbəsində cinayət işi açılıb. Araşdırma aparılır. Məhəmməd Rzayev, Elşan Feyzullayev, Zahid Aydınoğlu, Salyan.